بسم الله، الحمد لله، والصلاة والسلام أتمان الأكملان على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، محترم مسلمانlar، bugünkü danışacağım söhbət hədis inkarçılarının tarixi və ya Sünnə inkarının tarixi haqqında olacaq. Haqqında danışacağım mövzu çox mühüm bir mövzudur və bu məsələdən danışılması günümüzdə yaranmış vəziyyətə görə çox ehtiyaclı bir mövzudur. Sünnənin inkarı dedikdə nə nəzərdə tutulur? Ümumiyyətlə, sünnənin inkarçıları kimlərdir və sünnə inkarı necə yaranıb? Bu məsələdən danışmaq üçün ilk öncə biz sünnə inkarının tarixinə baxmalıyıq. Yəni, İslam ümmətində harada bir boşluq yarandı və bu sünnə inkarı fitnəsi necə yarandı? Bunu bilmək üçün biz İslam ümmətində fitnə necə yarandı və hansı mərhələləri keçdi, bunu bilməliyik. Və bunu bilmək üçün də hansı firqələr necə yarandı və hansı firqələrdə sünnə inkarına meyillər və İslam ümmətində yaranmış firqələrin sünnə inkarçılığına nisbət olunan fikirləri hansılardır, bu haqda danışmaq istəyirəm. Dedik ki, söhbətimiz sünnə inkarçılığı haqqındadır və sünnə inkarçılığı haqqında danışmaq üçün biz fitnənin harada başlamağını bilməliyik. Və fitnənin başlamağı necə ki, istər tarix alimləri, istər siyar alimləri, hədis alimləri və müxtəlif İslami elmlərdən yazan alimlər qeyd ediblər ki, fitnə Osman radiyallahu anhunun qətli ilə başladı. Alimlər qeyd edirlər ki, Əbu Bəkr və Ömər onların vaxtında ümmət bir idi. Necə Allah Rasulu sallallahu aleyhi və səlləmdən sonra Əbu Bəkr, Ömərin radiyallahu anhunun hər ikisinin vaxtında ümmət bir idi və fitnə yox idi. Və Osman radiyallahu anhunun qətli ilə fitnə qapısı bir növ açılmış oldu. Fitnə qapısı açıldıqdan sonra isə artıq ümmətdə bir növ çaxnaşma və ixtişaşlar yarandı. Və həmin fitnələrin nəticəsində ümmət zəiflədi və artıq iş o yerə gəlib çatdı ki, Əli radiyallahu anhunun xilafəti zamanı, hansı ki, Əbu Bəkir və Ömər radiyallahu anhunun zamanında, hətta Osmanın qətlindən öncə belə İslam fətihləri, İslamın dünyaya yayılması davam edirdi. Çünki ümmət bir idi və fitnə qapısı açılmamışdı. Və Osman radiyallahu anhunun qətlindən sonra məzlumcasına həlak edilməsindən sonra növbətli xəlifə Əli radiyallahu anh olur və onun zamanında İslam fütuhatı, yəni İslami fətihlər dayanır və bununla da fitnə dövrü başlayır və yeni-yeni firqələr, təriqətlər ortaya çıxır. Və söhbətimin əsas hissəsi bu məsələlərdən aydın olacaq ki, nə üçün biz sünnənin inkarı məsələsindən danışarkən fitnə qapısının açılmasından sonra əmələ gələn firqələrdən və təriqətlərdən danışırıq. Çünki biz bu məsələdən danışdığımız əsnada görəcəyik ki, həmin təriqətlər, həmin firqələrin hər birində sünnə inkarçılığından bir nəsib, bir pay olmuşdur. Ona görə biz bu məsələdən danışırıq. Yəni, bu firqələrdən, bu təriqətlərdən danışmağımız elə-belə deyil. Xülasə, dedik ki, Osman radiyallahu anhunun qətlindən sonra ümmət zəif bir duruma düşdü və İslamda ilk cəmaatlar və ya ilk firqə xavarizlər meydana gəldi. Xavarizlərin fitnəsindən sonra rafizlər meydana gəldi. Həmsinin möhtəzilələr. Lakin biz daha dəqiq təfsilata getsək, bu prosesdə başqa təriqətlər də var idi. Deməli, dedik ki, bu fitnələrdən sonra xavarizlər ortaya çıxdı. Təbii ki, sonra rafizlər də ortaya çıxdı. Və həmsinin də Səhabələrin axır dönəmlərində, səhabələr yaşayırdılar və onların həyatlarının axır dönəmlərində cəhmiyyələr ortaya çıxdı. Yəni, Cəhm ibn Safvanın tərəfdarları ortaya çıxdı. Hansı ki, Cəhm ibn Safvan uca Allahın sifətlərini inkar edirdi. Cəhmiyyələrdən sonra isə mücəssimələr ortaya çıxdı. Onların başqa adlarından biri də müşəbbihələrdir. Hansı ki, bunların öz liderləri olub, onların liderlərindən İbn Kərram, yəni kərramilər də deyilir onlara, həmsinin Abdullah ibn Səba və başqa liderləri olubdur. Lakin təəssüflər olsun ki, bəziləri, mücəssimələri və ya müşəbbihələri özünə sələfi deyənlərə və yaxud da hədis əhli əsər əhlinə nisbət edirlər.
ki, bəzi Maturidi və Əşarilərin bu cür etdikləri nisbətlər də var ki, bu zülm ilə olan bir nisbətdir. Şək yoxdur ki, sələfilər, tövhid əhli, hədis əhli, əsər əhli tədsim iftirasından, mücəssim əlik, müşəbbih əlik iftirasından uzaqdırlar. Həmçinin, əziz müsəlmanlar, mücəssimələrdən, müşəbbihələrdən sonra ümmətdə yeni bir fitnə ortaya çıxdı. Bu da möhtəzilələrin fitnəsi idi. Möhtəzilə təriqəti ortaya çıxdı. Və onların lideri Vasil ibn Ata adlı şəxs idi və ondan sonra da Amr ibn Ubeyd o fikirləri mənimsədi və ümmət arasında yaydı. Möhtəzilə təriqətinin nümayəndələrinin fikirləri əsasən cədəl, yəni mübahisə üzərində idi. Onlar xüsusən də Yunan fəlsəfəsindən təsirlənərək öz fikirlərini yayır və Quran və sünnədən ağla uyğun gələnləri götürür və şəriəti ağılla, məntiqlə izah etməyə daha çox meyilli idilər. Beləcə, möhtəzilələrin zamanında ilk hədis inkarçılığı kimi bir fikirlər əmələ gəldi. Möhtəzilələr artıq başladılar əhəd hədisləri inkar etməyə. Əhəd hədislər də bildiyimiz kimi hədis təqsimatında, bölgüsündə var mütəvatir hədislər, var əhəd hədislər. Onlar əhəd hədislərin zənni olduğunu, həqiqətə uyğun olmadığını iddia eləyərək inkar edirdilər və yaxud da mütəvatir hədislərin belə ağla uyğun gəlməyənlərini öz iddiaları ilə, yəni dırnaq arasında inkar etməyə başladılar. Əziz müsəlmanlar, fikir versək, bugün bəzi Maturidi və Əşari əqidəsində olanlardan da əhəd hədisləri inkar edənlər var. Bu da heç də təsadüfü deyil, çünki keçmişdə möhtəzilələrin əhəd hədisləri inkar etməsi başqa firqə və etiqadi məzhəblərə də öz təsirini etmişdir. Şək yoxdur ki, onlar bu fikirləri möhtəzilədən götürüblər, möhtəzilə isə Yunan fəlsəfəsindən təsirlənmiş bir təriqət idi. Bir misal verim, məsələn, möhtəzilələr deyirlər ki, əgər hədis, səhih hədis olsa belə, əgər əhəd hədisdirsə, biz onu qəbul etmirik. Hətta hədis Buxari və Müslimdə olsa belə, onlar deyirlər ki, biz onu qəbul etmirik. Belə deyirdilər. Buna bir misal deyək. Bugünkü bəzi özünü əhlüsünnəyə nisbət edənlərdən hətta etiqadi məsələdə əhəd hədisləri götürmürlər. Yəni, çox sadə və bəsit məsələ olsa belə görürsən ki, onlar əhəd hədisləri götürmürlər, çünki etiqadda öz inanclarına zidd olur. Məsələn, səhih müslimdə olan bir hədisi, baxmayaraq ki, hədis səhih müslimdədir, lakin görürsən ki, bəziləri Allahın səmada olmağını inkar etmək üçün məşhur cariyə hədisini inkar edirlər. Hansı ki, cariyədən Peyğəmbər sallallahu əleyhi və səlləm soruşur ki, Allah hardadır? Deyir ki, Allah səmadadır. Deyir ki, onu azad eləyin, çünki o möminə qadındır, möminə xanımdır. Və həmin hədisi belə bəziləri bugün əhəd hədis deyə inkar edirlər və elə məhz bu haqda mənə dünən sual verilmişdi, mən təəccüblənmədim. Dünən mənə bu haqda özünü əşariyə nisbət eləyənlərdən bəzilərinin müsəlmanlara verdiyi sualı xatırlayası oldum. Çünki eyni hədisi onlar da əhəd hədis deyərək inkar edirlər. Lakin bu məqamda bir ziddiyyətə düşürlər. Çünki Allah Taalanın səmada olması haqqında Quran və sünnədən 18 dənə dəlil var. Laf tutaq ki, sən bu hədisi inkar elədin, bəs o biri hədislər və ya o biri ayələri nə edəcəksən? Onları necə inkar edəcəksən? 18 dənə dəlil sələfin bu məsələdə etiqadını ortaya qoyur. Quran ayələri və hədislər olmaqla yanaşı. Xülasə, dedik ki, bu fikir möhtəzilədən gəlmiş bir fikirdir, əhəd hədislərin inkarı. Hansı ki, bugün müasir etiqadi məzhəblərdə, bəzi etiqadi məzhəblərdə də bu fikir var və hətta mən dediyim kimi dünən eyni məsələ ilə qarşılaşmışdım, mənə bu barədə sual vermişdilər və bugün mən bu barədə oxuyanda çox da təəccüblənmədim. Çünki bugün özünü əhlüsünnəyə nisbət eləyənləri görürsən, lakin əhəd hədisləri, hətta səhih müslimdə olan hədisi belə inkar edirlər. Və biz hədis inkarçılığından danışmamızın, bizim hədis inkarçılığından danışmamızın faydalarından biri də odur ki, müxtəlif cəmaat və təriqətlərdə hədis inkarçılığından onların hansı nəsibi payı var, ona da bir fikir, ona da bir diqqət yetirəcək Allahın izni ilə. Xülasə, əziz müsəlmanlar, səhabələrin dönəmində baş verən bəzi ixtilafları hədis inkarçıları qabardırlar. Həmçinin də İslamı daxildən təhrif etmək istəyən bir çox cəmaatlar və ya Peyğəmbər sallallahu aleyhi və səlləmin həqiqi təlimindən uzaq düşmüş bəzi cəmaatlar səhabələr arasında olan ixtilafları qabardırlar, şəxsi mənafələri və ya öz cəmaatlarının maraqları üçün istifadə edirlər.
dəyərli müsəlmanlar, sahabələrin arasında baş verən ixtilaflar və yaxud da onları haqqında olan fəziləti, yəni onların fəzilətini aşağı salmağa, onları təhqir etməyə, onları söyməyə kimi gedib çıxan fikirlər bir çox təriqətlərdə var. Və biz bugün bunu həm sünnə inkarçılarında, həm bəzi təriqətlərdə, məsələn, rafizlərdə və həmsinin ilk xavarizlərdə və hətta bəzi möhtəzilələrdə belə və ya möhtəzilələrin müasir fikirlərini daşıyanlarda çox rahat şəkildə görə bilərik və onların səhabələr haqqında etiqadının, əhl-i sünnənin etiqadına uyğun olmadığını görə bilərik. Halbuki, səhabələr haqqında danışmaq ona görə pisdir ki, onlara tənə etmək ona görə pisdir ki, onların eyblərini aşkara çıxarmaq və ya onlar arasında olan ixtilafları, tarixi ixtilafları qabartmaq ona görə pisdir ki, ilk öncə bu əhl-i sünnənin etiqadına ziddir. Həmçinin də səhabələr bizə sünnənin çatdırıcılarıdır. Sünnəni bizim dövrümüzə daşıyanlardır. Yəni, İslam dininin Qurandan sonra ikinci ən mötəbər mənbəsini bizə, yəni qaynağını bizə çatdıran insanlardır ki, onlar haqqında danışmaq, onları pisləmək bir növ bizim ən mötəbər qaynağımızı pisləmək kimi bir şeydir və bunun mislində olan bir əməldir. Ona görə məsələ təhlükəlidir, məsələ ciddidir. Və şək yoxdur ki, biz əgər Quranilərdən və ya hədis inkarçılardan danışırıqsa, bu fikirdə olan istənilən cəmaat və təriqət və onların fikirləri haqqında da danışmalıyıq. Hətta İslam tarixində hədis inkarçılığından nisbi və ya mütləq payı olan cəmaatları və təriqətləri tanıyaq. Az öncə qeyd etdiyim kimi, İslam tarixinin ilk dönəmində rafizilər, həmsinin xavarizlər, həmsinin möhtəzilələr, həmsinin müasir dövrdə özlərinin ancaq Quranla getdiyini iddia edən bəzi hədis inkarçıları görürük ki, sünnənin şənini aşağı salırlar. Necə ki, biz bugün bəzi təriqətlərlə danışanda bəlkə də onların hədis inkarçısı olmasını hiss eləməyə bilərik və yaxud da onlarda olan nisbi hədis inkarçılığını hiss eləməyə bilərik. Lakin, bugünkü söhbətimizdə bu hədis inkarçılığından hansı təriqətin, hansı cəmaatın, hansı miqdarda və ya hansı nisbətdə payı var, bu haqda da misallarla danışacaq Allahın izni ilə. Xülasə, əziz müsəlmanlar, bütün bu səhabələri pisləmək, həmsinin xüsusən də Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinin aşağılanması və ya hökmdən salınması, qüvvədən salınması cəhdlərinin hər biri bizim əsas qaynaqlarımızdan biri olan sünnəyə qarşı edilmiş bir cinayətdir. Və şək yoxdur ki, Allahın elçisi sallallahu aleyhi və səlləm bu cinayəti törədəcək şəxslər haqqında öncədən xəbər vermişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Davudun Sünən əsərində gələn rəvayətdən birində buyurur ki, Ələ inni utitul kitabə və misləhu məhu. Peyğəmbər sallallahu aleyhi və səlləm diqqət yetirin, deyir ki, mənə Qur'an-ı Kerim və onun misli, yəni sünnə verilib. Qur'an-ı Kerim və onun misli, onun bənzəri verilibdir. Yəni sünnə verilib. Sonra isə Peyğəmbər sallallahu aleyhi və səlləm hədisinə davam eləyərək, sözünə davam eləyərək buyurur ki, elə bir zaman gələcək ki, ümmətimdən bəzi insanlar öz divanında və ya öz kürsüsündə oturub yaslanacaq və deyəcək ki, Allahın kitabında nə halal edilibsə, mən onu qəbul edirəm və Allahın kitabında nə haram edilibsə, mən ancaq onu qəbul edirəm. Diqqət yetirin və eyni ilə başqa bir rəvayətdə deyilir ki, eyni ilə hədisin əvvəli eynidir, deyir ki, ümmətimdən bir qism insanlar öz oturacağında və ya divanında və ya kürsüsündə oturub nəyisə əmr etməyim və ya nəyisə qadağan etməyim haqqında ona bir xəbər gələndə deyəcək ki, Allahın kitabında varsa biz bunu qəbul edirik, Allahın kitabından başqa bir şeyi qəbul etmirik deyəcəklər. Bu iki hədis hər biri ona dəlalət edir ki, Allah Rasulu sallallahu aleyhi və səlləm öncədən sünnəyə qarşı inkarçılıq edən, sünnəyə qarşı inkarçılıq cinayəti eləyəcək kəsləri bəyan etmiş və öz ümmətini onlardan çəkindirmişdir və öz ümmətinə xəbər vermişdir ki, bu cür fikirdə olan insanlara aldanmasınlar. Həmsinin, əziz müsəlmanlar, əgər sual verilsə ki, sünnə inkarçılığının tarixi kökləri nə dərəcədə mövcuddur, cavabında deyirik ki, sünnə inkarçılığı və ya sünnə inkarçıları İslam tarixində heç zaman geniş bir toplum şəklində olmayıblar. Yəni, onlar geniş kütlələri təşkil etməyiblər.
çox az, hətta deyərdim ki, fərdlərdən ibarət olan az sayılı insanlarda belə bir fikirlər olub və buna və bunun haqqında ilk tarixi qaynağı biz hardan əldə edirik? Bəzi araşdırmacılar İmam Şafinin İxtilaf əl-Hədis əsərinə əsaslanaraq və həmçinin də Əbu Əyyub əs-Sixtiyaninin bəzi sözlərinə əsaslanaraq, hansı ki, hər ikisi Bəsrədə olublar ki, bu İraq ərazisidir. Və buna binaən deyiblər ki, ilk hədis inkarçıları onlardan az bir toplum İraq ərazisində olub. Yəni, ilk tarixi kökləri hara gedir? İraq ərazisinə gedib çıxır. Lakin, dediyimiz kimi, bundan başqa ilkin dövrdə, xüsusən də başqa İraq ərazisindən başqa ərazilərdə hədis inkarçıları haqqında xəbərlər demək olar ki, bizə gəlib çıxmayıb və sünnə əhlinin izzətli olması bizə tarixdən məlumdur. Və həmsinin bu dediyim məlumat da təxminən 1-ci hicri əsrin sonları və 2-ci hicri əsrin əvvəllərinə aiddir. Yəni, həmin dövrdə, bu sırada və ya Bəsrədə, o hansı ki, İraq ərazisi hesab olunur, orada bəzi az sayılı hədis inkarçılarının olması haqqında məlumatlar həm İmam Şafinin, həm də Əbu Əyyub əs-Sixtiyaninin sözlərinə əsasən belə tip insanların olması bizlərə tarixi cəhətdən məlum olur. Bu məqamda Əbu Əyyub əs-Sixtiyaninin rahiməhullahın sözünü demək də yerinə düşər. Əbu Əyyub əs-Sixtiyani deyirdi ki, əgər bir insanla sünnə ilə danışsan və o sənə desə ki, bunu tərk elə, mənə ancaq Qurandan dəlil gətir, bil ki, o insan azmış və azdırandır. Fəaləm ənəhu dallum mudil. Bil ki, o insan azmış və azdırandır. Bəli. İndi isə, əziz müsəlmanlar, söhbətimin əvvəlində qeyd etdiyim hədis inkarçılığından nisbi və ya mütləq payı olan bəzi təriqətlər və ya cəmaatlar haqqında danışmaq istəyirəm. Gəlin, ilk öncə şiələrin Peyğəmbər s.ə.v-in sünnəsinə münasibəti haqqında danışaq. Təbii ki, məlumdur ki, şiələr Peyğəmbər s.ə.v-in sahabələrini sevmirlər və onların rəvayətlərində gəlib ki, məsələn, Kuleynidə və başqalarında bir çox mənbələrində gəlib ki, sahabələrdən 3 nəfər, bəzi rəvayətlərdə gəlir 5 nəfər, bəzi rəvayətlərində isə gəlir ki, 15 nəfər Peyğəmbərin vəfatından sonra yəni İslam üzərində qaldı, qalanları mürtəd oldu, dindən çıxdı. Təbii ki, bu şiələrin mötəbər kitablarında yəni qaynaq olaraq məlum olan bir məsələdir və şiələr heç də bunu inkar etmirlər, onların kitablarında da gəlib ki, Peyğəmbərin vəfatından sonra güya sahabələr yəni vilayətə və ya İmam Əliyə sadiq olmadılar, həmsinin sahabələri xəyanətdə ittiham edirlər. Ona görə də onların etiqadına görə hədis zənciri, yəni məsum imamların təsdiqlədiyi şəxslər və yaxud da onların yolu ilə gəlməlidir. Yəni o sahabənin adı ki, hədis zəncirində keçir, həmin sahabə vəlayətə, yəni imamətə xəyanət etməli deyil və ya əlinin dəstəkçilərindən olmalıdır. Yoxsa onlar, bu şərt olmasa, şiələr o sahabədən hədisi qəbul eləmirlər. Bu birinci məsələ. Həmsinin, əziz müsəlmanlar, şiələr sahabələrin fəzilətinə aid olan hədisləri inkar edirlər, yalnız əhl-i beytin fəzilətinə aid olan hədisləri qəbul edirlər. Həmsinin, şiələr əksər sahabələrin rəvayətlərini inkar edirlər və şiələrin hədis qəbul etmələri üçün qoyduqları şərtlərdən biri odur ki, dedik ki, məsum imamların yolu ilə gəlməlidir və həmsinin İmam Əlinin və ya digər imamların dəstəkçilərindən olmalıdır həmin sahabə. Əgər onların etiqadına görə imamların dəstəkçisi olmayıbsa, həmin sahabədən də hədisləri qəbul etmirlər. Həmsinin hədis elmində olan etibarlı şəxs adını qazanmaq üçün də bu vəsiflər onda olmalıdır. Həmsinin, əziz müsəlmanlar, şiələr Buxar və Müslümin hədislərini də qəbul eləmirlər. Yəni, biz baxsaq, hədis inkarçıları Buxar Müslümi qəbul eləmir. Şiələr də Buxar Müslümi qəbul eləmirlər. Bunun əvəzində Kuleyninin Əl-Kafi adlı əsərini yəni, çox şişirdirlər. Necə ki, bizdə Buxar və Müslim, Səhih Əl-Buxari və Səhih Müslim əsəridir. Onlar da görürsən ki, Əl-Kafi əsərini həmin dərəcəyə qaldırdılar. Halbuki, həmin kitab uydurma hədislərlə doludur, uydurma rəvayətlərlə doludur və ümumiyyətlə, şiələrin hədis elmi İsnad zənciri məçhul şəxslərlə doludur. Yəni, onların bu sahədə etibarlı, mötəbər kitabları yoxdur ki,
hədis zəncirində olan şəxslərin şəxsiyyətinin və ümumiyyətlə onların tarixdə mövcud olmasını sağlam yollarla isbat eləyib ortaya qoya bilsinlər. Belə sağlam bir kitabları da yoxdur. Halbuki Əhlüsünnənin hədis kitabları, rəvayət zəncirində olan şəxslər, kim kimdən rəvayət eləyib, həmin şəxslərin adları, həmin şəxslərin tarixdə mövcud olmasını isbat eləyən və həmsinin etibarlılıq dərəcəsini ortaya qoyan kifayət qədər təracüm və siyar kitabları var. Lakin şiələrdə görürsən ki, hətta Kuleyninin ən mötəbər mənbə saydıqları Kuleyninin Əl-Kafi əsərində olan rəvayətçilərin kimliyini, etibarlılığını ortaya qoyan sağlam, etibarlı bir əsərləri də ortada yoxdur və həmin rəvayətlərin zəncirində olan şəxslər, onların böyük əksəriyyəti məchul, naməlum şəxslərdir. Ki, ona görə də onlar bunu məhz Əhlüsünnəyə qarşı ortaya hədis mənbələri qoymaq qəsdi ilə ediblər. Bu səbəbdən də Əhlüsünnənin sağlam hədis mənbələrini inkar ediblər. Bu inkarın nəticəsi olaraq, ortaya özlərinin hədis kitablarını qoymaq üçün də naməlum, məchul şəxslərdən çoxsaylı hədislər uydurublar. Təbii ki, bu haqda danışsaq, söhbət daha da uzanar. İndi isə gəlin, xavarizlərin Peyğəmbər s.ə.v-in sünnəsinə münasibəti haqqında bir qədər danışaq. Ümumiyyətlə, xavarizlərin sünnəyə olan münasibəti səhabələr arasında düşmüş təhkim hadisəsindən öncəyə kimi normal idi. Yəni, onlar sünnəni tam şəkildə qəbul edir, Peyğəmbər s.ə.v-in hədislərinə etimad edir və səhabələrdən hədisləri qəbul edirdilər. Çünki səhabələr Peyğəmbər s.ə.v-i görmüş şəxslər idilər. Lakin təhkim hadisəsindən sonra və bəzi səhabələr arasında baş vermiş fitnələrdən sonra onlar səhabələrin böyük əksəriyyətinin ədalətli olmasını, etimad olunacaq şəxs olmalarını inkar elədilər. Və bundan sonra xavarizlərdə də sünnə inkarçılığı başladı. Həmsinin xavarizlərin sünnə inkarçılığı Şeyxülislam İbn Teymiyyənin dediyi kimi heç də zındıqlıq və ilhad, yəni ateizm üzərindən olan bir inkarçılıq deyildi. Lakin bu cəhalət və bilməməzlik üzərindən olan bir inkarçılıq idi ki, tədqiqatçı alimlər qeyd edirlər ki, xavarizlərin bütün firqələrində və bütün qollarında mütləq hədis inkarçılığı yoxdur. Məsələn, müasir xavarizlərin bir çox firqələri biz görürük ki, onlar sünnəni tam şəkildə qəbul edirlər. Deməli, tarixin müəyyən bir dövründə xavarizlərdə də belə bir sürüşmə, belə bir azğınlıq baş verib, onlar da nəfslərinə görə, sahabələrə qarşı olan düşmənçiliklərinə görə, hansı ki, Muaviyyə və Əli arasında olan baş verən ixtilafda iştirak eləyən, hər iki tərəfi dəstəkləyən sahabələrdən heç birindən hədis qəbul edəməyiblər. Və onlara görə həmin şəxslərin ədaləti düşmüş hesab olunurdu və onlar etimad olunan şəxslər hesab olunmurdular. Lakin, tədqiqatçı alimlərin dediyi kimi, xavarizlər sünnəni tam şəkildə inkar etmirlər və yaxud da xavarizlərə mütləq şəkildə sünnə inkarçısı kimi yanaşmaq heç də ədalətdən və insafdan olmazdı. Lakin, şək yoxdur ki, onların da tarixində sünnə inkarçılığından bir nəsib, bir pay olmuşdur. İndi isə, əziz müsəlmanlar, gəlin Möhtəzilənin sünnə inkarçılığı haqqında bir qədər danışaq və ya Möhtəzilənin Peyğəmbər s.ə.v-in sünnəsinə olan münasibəti haqqında danışaq. Təbii ki, Möhtəzilə firqəsi haqqında bir qədər danışdıq söhbətimizin əvvəlində və qeyd etmişdik ki, onlar Vasıl ibn Atanın tərəfdarlarıdır. Möhtəzilənin hədis inkarçılığı məsələsində ilk öncə onların da səhabələrə qarşı mənfi bir davranış tərzinin olmasını görürük. Həmsinin möhtəzilələr, xüsusən də İmam Əli radiyallahu anhuya qarşı vuruşmuş və yaxud da yürüş etmiş bir sıra sahabələrdən ümumiyyətlə hədis qəbul etmirlər. Həmin sahabələrdən Talha, Zübeyr, Ayşə, Muaviyyə, radiyallahu anhum əcməyin, Allah hamısına razı olsun, hansı ki, onlarla İmam Əli radiyallahu anh arasında ixtilaf baş vermişdi, onlar bu şəxslərdən hədisləri qəbul etmirlər. Həmsinin, əziz müsəlmanlar, Möhtəzilə firqəsinin Peyğəmbər s.ə.v-in sünnəsinə münasibətindən ikinci məsələ isə odur ki, onlar hədis zəif olsa belə, ağla uyğun gəlirsə, onu qəbul edirlər. Hədis səhih olsa belə, ağla, yəni məntiqə zid gəlirsə, təbii ki, dırnaq arasında onların məntiqinə zid gəlirsə, onlar onu qəbul etmirlər. Bu da ikinci məsələdir Möhtəziləyə aid. Həmsinin Möhtəzilənin Peyğəmbər s.ə.v-in sünnəsinə münasibətə gəldikdə, onlar əhəd hədisləri inkar edirlər.
Əhəd hədislərdən yalnız 4 nəfərin 4 nəfərdən nəql etdiyi rəvayətlərin məqbul ola biləcəyi görüşündədirlər və həmçinin də onlar ən qüvvətli yolla və çoxsaylı yolla rəvayət olunan mütəvatir adlı, yəni mütəvatir növdən olan hədislərdə belə yalanın ola biləcəyinə etiqad edirlər. Həmçinin 4-cü məsələ, Mötəzilə firqəsi özlərinin təməl etiqadi prinsipləri olan 5 məsələyə zidd olan heç bir hədisi qəbul etmirlər. Hansı ki, bu 5 məsələ tövhid, sonra əl-adl, həmsin əl-mənzilətu beynəl-mənzilətin, əl-va'du vəl-va'id və 5-ci isə əmr bil-məruf və nəhyə anil-münkər adlı 5 təməl etiqadi prinsiplərinə görə onlar hədisləri qəbul edirlər. O hədislər ki, onların bu prinsiplərinə uyğun deyil, o hədislərdə qəbul eləmirlər. Həmsinin də Mötəzilə firqəsi hədis uydurmağa belə cürət ediblər. Baxmayaraq ki, Peyğəmbər s.ə.v-in sünnəsinə olan bu mənfi münasibəti sərgiləyiblər, bununla yanaşı özləri də hədis uydurublar. Özləri də hədis uydurublar. Və onların uydurduqları hədis belədir. Onlar Muaviyyəyə qarşı mübarizə aparmaq üçün belə bir hədis uydurmuşdular. Güya ki, Peyğəmbər s.ə.v buyurub ki, əgər Muaviyyənin mənim minbərimə çıxdığını görsəniz, onu öldürün. Təbii ki, bu, onların uydurduqları hədislərdən biridir. Həmçinin möhtərəm müsəlmanlar, şərqşünasların Peyğəmbər s.ə.v-in sünnəsinə olan münasibəti. Şək yoxdur ki, şərqşünaslar tarixdə ortaya çıxmış, qərb dünyasının maraqlarına xidmət edən bir tayfa olmuşdur və onlar haqqında geniş danışmaq da olar. Lakin onların əsas işi, yəni şərqşünas kimdir? Qərbli olan bir insanın şərqi araşdırmasıdır ki, xülasə, yəni qərblilərin şərq haqqında etdiyi araşdırma və ya araşdırmalar şərqşünaslıq elminin predmetidir və həmçinin də qərbli olub şərqi araşdıran şəxs isə şərqşünas adlanan şəxsdir. Necə buna orientalist deyə də onlar bu cürdə adlandırılırlar. Onu da qeyd edeyim ki, şərqşünaslar İslam dünyasına göndərilmiş ilk qərbli cəsuslar olmuşlar. Deməli, buradan da aydın olur ki, şərqşünasların təbii ki, Peyğəmbər s.ə.v-in sünnəsinə münasibətləri heç də yaxşı ola bilməz və bu mümkün olan bir şey də deyil. Lakin onların, yəni şərqşünasların Peyğəmbər s.ə.v-in sünnəsinə münasibəti necə olur? Bu haqda əslində geniş danışmaq olar. Qısa münasibətlərinə gəldikdə isə onlar belə hesab edirlər ki, Peyğəmbər s.ə.v-in hədisləri siyasi, ictimai və dini proseslərin nəticəsi olaraq, xüsusən də Əməvilərin zamanında siyasi və ictimai dini məsələlərin inkişafı olaraq deyirlər ki, güya xüsusən də Əməvilərin zamanında yazılmışdır. Həmçinin iddia edirlər ki, güya ki, yəni hədis uydurmaçılığı heç də sonrakı əsrlərdə və ya sonradan gələn nəsillər tərəfindən edilməyib, hətta onlar daha da irəli gedərək Peyğəmbərin səhabələrini və həmsinin tabiinləri belə hədis uydurmaqda ittiham ediblər. Bu da şərqşünasların sünnəyə olan münasibətindən bir hissədir. Həmçinin üçüncü məsələ, şərqşünaslar hədis elmi barədə və hədis elminin təfsilatları barədə çoxlu şübhələr yayıblar. Bu da hətta bugün istər ateistlərin, istər kitab əhlinin, xristiyanların, yahudilərin və hətta başqa İslam düşmənlərinin hədis elminə qarşı bir çox şübhələrini məhz deyirik ki, şərqşünaslar təmin ediblər. İlk dəfə o şübhələri şərqşünaslar istər Alman mədrəsəsindən olsun, istər Rus mədrəsəsindən olsun, istər İngilis şərqşünaslıq mədrəsəsindən olsun, istər Avropanın digər yerlərindən və başqa ölkələrin şərqşünaslıq mədrəsələrindən olsun, onlar illərlə çalışıb hədis elmi haqqında çoxsaylı şübhələr ortaya qoymuş və müxtəlif din düşmənlərini və ya qeyri-müsəlmanları çoxsaylı yüzlərlə, minlərlə, şübhələrlə təmin etmişlər. Və bugün hətta ateistlərin belə din əleyhinə gətirdiyi bir çox şübhələri, xüsusən də hədis elmi haqqında gətirdikləri şübhələri, demək olar ki, böyük əksəriyyətini kimlər ortaya çıxarıb, şək yoxdur ki, onları şərqşünaslar ortaya çıxarıb və cildlərlə bu haqqda kitablar yazıb, insanları çaşqınlığa salmağa çalışıblar. Həmçinin şərqşünasların daha çox gətirdikləri iddialardan biri də, hansı ki, bundan başqa təriqətlər və dinlər də istifadə edirlər. Onlar iddia ediblər ki, İbn Şihab Əz-Zuhri adlı hədis alimi Əməvilərin zamanında yaşayan bu alimdən, güya Əməvilər ondan geniş şəkildə istifadə edib və
hədis uydurmaçılığında güya onu özlərinə alət ediblər və ya öz siyasi məqsədləri üçün güya ki, hədislər yazdırıblar. Təbii ki, bu iddiaların hamısı batildir. Hər birinə ayrı-ayrılıqda cavab verilib. İslam alimləri bu iddiaların hər birini ayrı-ayrılıqda çürütmüş, safçürük etmiş və rəddiyələr vermişlər. Həmçinin, möhtərəm müsəlmanlar, müasirlər və ya onlara əsranilər də deyilir. Yəni, əsirçilər də deyə bilərik onlara. Onların sünnəyə münasibəti. Yəni, özlərini əsrin adamı hesab edənlər, hansı ki, bunlar əqlanilər deyirlər. Əqlani də ola bilərlər, lakin bunlar kimlərdir, biz kimin haqqında danışırıq? Seyid Əhməd Xan adlı Hindistanda bir şəxs olub və o, bu təriqət və ya cərəyanın nümayəndəsi olub, yəni başçısı olub və bu fikirləri yayıb. Onların İslamı müdafiə etmək məqsədi ilə bir çox mübarizələri olub, xüsusən də Hindistanda xristiyanların işğalçılıq, müstəmləkəçilik yürüşləri zamanı İslamı müdafiə etmək məqsədi ilə bəzi çalışmaları da olubdur. Həmin bu qeyd etdiyimiz Seyid Əhməd Xanın başçılığı ilə olan bu cəmaatın müəyyən İslamı müdafiə cəhdləri olub. Lakin sonradan onlar xristiyanların, müstəmləkəçi xristiyanların Hindistana etdiyi yürüşlər və həmçinin onlara etdikləri təzyiqlər və təsirlərdən təsirlənərək İslam dininin Quran və sünnənin dəlillərini başqa cür yozaraq əsrlər boyu İslam alimlərinin başa düşmədiyi bir tərzdə İslama yeni biçim, yeni görkəm verməyə çalışıblar. Həmçinin onu da qeyd eləyək ki, bu əsranilər və yaxud da əsirçilər və yaxud da müasir görüşlü təbəqə onların fikirləri indiki hal-hazırda olan Quranilər və ya hədis inkarçılarının fikirlərinə çox yaxındır. Bu da mühüm bir qeyddir. Həmçinin möhtərəm müsəlmanlar, indisə gəlin Quranilərin, yəni hədis inkarçılarının hansı ki haqqında danışırıq, Quranilərin sünnəyə olan münasibəti haqqında danışaq. Quranilərin şübhələri haqqında biz hədis inkarçılarının məşhur şübhələrinə cavablar adlı kitab yazmışıq və həmin kitabın elektron variantını, PDF variantını internetdən yazıb, eyni adla yazıb əldə edə bilərsiniz. Kitabın adı Hədis İnkarçılarının Məşhur Şübhələrinə Cavablar və bunu internetdə qısa bir axtarış etməklə hər biriniz əldə edib yükləyə bilərsiniz. Lakin hədis inkarçıları və ya Quranilər ki deyilir, onların tarixi haqqında qısa danışası olsaq, bu ilk dəfə bu cəmaat da Hindistanda yaranmışdır və Seyid Əhməd Xanın fikirlərindən təsirlənən insanların arasında bu fikirlər ortaya çıxmışdır. Onların növbəti lideri də həmsinin Seyid Əhməd Xanın fikirlərindən təsirlənmişdi. O da Mövləvi Ciraz Əli adlı bir şəxs idi ki, onun təbliğatı nəticəsində hədis inkarçılığı, quranilik bir fikir olaraq insanlar arasında yayılır və elə oradan da ümmət arasına bu fikirlər yavaş-yavaş sızmalı olur. Həmsinin Hindistanda yaranmış hədis inkarçılarının digər liderlərindən bəzilərinin adlarını da sadalamaq istəyirəm. Onlardan Abdullah Cəqrələvi, həmsinin Muhibbul Haqq Əzimabadi, həmsinin Əhmədüddin, həmsinin Əsləm Ceyrazfuri və həmsinin Qulam Əhməd Pərviz və başqalarının adını çəkmək olar ki, bütün bunlar hamısı ümmət arasında hədis inkarçılığı toxumunu səpmiş və bu zərərli fikirləri yayaraq müsəlmanların Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən uzaq olması üçün çalışmışlar. Haqqında danışacağım sonuncu tayfa isə əqlanilər tayfasıdır. Görəsən, əqlanilərin Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə olan münasibəti necə olmuşdur? Təbii ki, əqlanilik, əgər onların tərifi haqqında danışsaq, onların tərifi bu hədis inkarçılarının ulu babaları olan əsranilər haqqındakı danışdıq ki, onlar özlərini əsrin gedişatına uyğun aparmaq istəyirlər. Xüsusən də qərb dünyasının mədəniyyətinə, həmsinin ictimai-siyasi yanaşmasına, yeni dünya düzəninə uyğun şəkildə İslam dinini formalaşdırmaq istəyən insanların görüşüdür. Yəni, bir növ İslam dinini olar, qərbin dünya görüşünə uyğun izah eləməyə çalışırlar. Həmsinin hədisləri də Quran-ı Kərimi belə onların maraqlarına uyğun təfsir eləyir. Həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini də müasir tərzə uyğun, həmsinin qərb dünyasının maraqlarına xidmət edirmişcəsinə izah etməyə, təfsir etməyə çalışan insanlardır. Xülasə, əqlanilər deyildikdə ağlı nəqildən önə çəkən, yəni öz ağlını, məntiqini, şəriətdən önə çəkən, zaten əql sözündəndir bu, həmsinin də qərbin maraqlarına uyğun bir şəkildə
İslam dininin istər Quran-ı Kərimi təfsir edirlər, istər də hədisləri, yəni şəriətin dəlillərini öz əqillərinə uyğun şəkildə izah etməyə çalışırlar və uyğunlaşdırmağa çalışırlar. Bunlar kimlərdir? Bunlar əqlanilərdir ki, haqqında, yəni biz hal-hazırda onların haqqında danışırıq. Onların ilk başçılarından Misirdə olmuş Muhammed Abduhdur. Muhammed Abduhun da fikirləri xüsusən Misirdə yayılmışdı və onun da çoxsaylı tələbələri olmuşdur ki, özündən sonra bu fikirləri yaymışlar. Gəlin onlardan bəzilərinin adlarını da qeyd eləyək. Məsələn, onlardan Muhammed Rəşid Rıza, həmsinin İsmail Ədhəm, Mahmud Əburiyyə, həmsin Muhammed Tövfiq Sidqi və s. başqalarının adını qeyd eləmək olar. Hansı ki, onlar hədis alimlərinin çalışmalarını da tənqid eləyiblər və həmsinin əhəd hədisləri qəbul eləməyiblər və həmsinin onlardan, məsələn, adını qeyd etdiyimiz Əhməd Əmin iddia edirdi ki, güya hədis alimləri, cəhd-tədil alimləri, onlar güya hədis rəvayətlərində olan isnadı daha çox tənqid ediblər, lakin hədislərin mətnini güya çox tənqid eləməyiblər. Və belə bir iddia ortaya atmış. Təbii ki, bu batildir. Hədis alimləri həm isnadın özünü, həm də mətni geniş şəkildə araşdırıb və bu araşdırıblar və bu haqda çoxsaylı kitablar yazılıb. İstəyən həmin kitablara müraciət edə bilər. Biz adını qeyd etdiyimiz Əhməd Əmin adlı əqlani, hansı ki, o Muhammed Abduhun mədrəsəsinin, yəni əqlani mədrəsəsini yetişdirdiyi şəxslərdən biri idi. Onun səhabələr və tabeinlər haqqında da mənfi və pis aşağılayıcı sözlərinin şahidi ola bilərlər onun əsərlərində. Həmsinin, əziz müsəlmanlar, əqlanilər şəriətin müasir reallıqla izahında, xüsusən də hədislərin təhrifi və hədislərdə olmayan mənaları özlərindən çıxarmaqla və həmsinin ağla görə hədislərin uyğun olub-olmaması məsələsində həddən çox fikir veriblər. Lakin biz bu məsələ haqqında ətraflı danışsaq, xülasə səhih hədislər və onların qəbul edilməsində alimlər qaydalar qoyublar. Alimlər buyurublar ki, səhih hədislərin bir-biri ilə zidd olması qeyri-mümkündür. Əgər hədis səhihdirsə, burada üç qaydadan alimlər yola çıxaraq izahlar veriblər. İlk öncə, hədislərin cəm olunması yolu. Yəni, bir məsələni başa düşmək üçün bütün hədislər cəm olunur. Hədislər cəm olunduqdan sonra yekun məna ortaya çıxır. Bəzən ikinci mərhələyə ehtiyac qalmadan hədisdə olan anlaşılmayan məqam və ya hikmət insanlara aydın olur. Ona görə alimlər bu qaydaları qoyublar. İkinci qayda isə tərcih qaydasıdır. Tərcih qaydası isə üstün çıxartma mənasındadır. Yəni, hansı hədis zəifdir, hansı səhihdir, hansı üstündür. Yəni, bir hədis haqqında danışmazdan əvvəl və ya hədisi inkar etməzdən əvvəl həmin mövzuda olan səhih və zəif hədislər bir araya toplanılır və hansı hədisin səhih olması və alimlərin hansı izahlar verməsi, mənasını hansı cür izah etməsi və ya həmin hədisdə olan hikmətləri hansı cür ortaya qoyması nəticəsində hədisdə olan həqiqi məna ortaya çıxır və beləcə yenə də ikinci mərhələdə yəni ortaya çıxan əqlanilərə görə təbii ki, ortaya çıxan problem həll olur. Yəni, hədisi başa düşmədikləri üçün birinci mərhələ ilə qani olmadıqları üçün ikinci mərhələdə onlar hədisin etibarlıq dərəcəsinə görə artıq bu problemdən çıxmış olurlar. Çünki hədisləri cəm etmək yolu ilə əslində məna aydın olmalıdır və sünnəyə tabi olan bir kəsə, bir kimsəyə hədisləri cəm etmək yolu ilə artıq ortada olan məna və qəsd olunan izah aydın olur və ya məsələdə olan, hədisdə olan hikmət ortaya çıxır. İnkarçı insanlar üçün bəzən ikinci mərhələyə gedib çıxmaq lazım olur. Hətta burada üçüncü bir mərhələ də var, daha inkarçı insanlar üçün üçüncü bir mərhələ də var ki, səhih hədisləri anlamadıqları təqdirdə üçüncü mərhələyə də müraciət olunur ki, bunu hədis alimləri bu qaydalara qoyublar ki, insanlar bilsinlər ki, səhih hədis heç vaxt bir-birinə zidd ola bilməz. Ola bilər ki, insan o hədisi ya anlamasın, ya həmin anda onun ağlı onu başa düşməsin və yaxud da həmin anda orada olan hikməti başa düşməsin və alimlərin həmin hədisə və hədislərə verdiyi izahlara baxdıqdan sonra biz yəni zahirində ziddiyyət iddiası olan və yaxud da ilkin baxışda anlaşılmayan hədislərin həqiqi mənasını anlamış və mənalarını daha dərindən başa düşmüş oluruq. Bunun üçün də alimlərin izahlar verdiyi şərhül hədis elminə müraciət olunur, hansı ki, həmin kitablarda hədislərin şərhi olan izahlar verilir. Üçüncü mərhələyə gəldikdə isə nəsx mənsux mərhələsidir. Çox vaxt bu mərhələyə ehtiyac olmur. Dediyimiz kimi, ən qatı inkarçılar üçün bu mərhələyə müraciət olunur. O da nəsx mənsux, yəni hansı hədis nəsx olunub, hökmündən düşüb, hansı hədis hökmündən düşməyib.
və ya hədis haqqında alimlərin nəsx mənsux mövzusunda qeyd olunan hədis haqqında alimlər nə deyə bilər? O məsələlərə baxıldıqdan sonra yenə də zahiri səhih olub, lakin tətbiqində fərq olan hədislərin izahı və bəyanı ortaya qoyulur. Bu üç qayda ilə əziz müsəlmanlar, birinci qeyd etdiyimiz hədislərin cəm olunması, ikincisi hədislərin tərcih olunması, yəni üstün çıxartma yolu hansı mötəbərdir, hansı mötəbər deyil və üçüncü isə hansı hədis nəsx olub, hansı hədis nəsx olunmayıb. Bu məsələlərə baxmaqla biz təbii ki, səhih hədislərdə zahirində ilkin baxışda ziddiyyət görünən, lakin əslində heç bir ziddiyyət olmayan hədisləri bu metodlarla ortaya çıxarmış oluruq ki, bunu da İslam alimləri bir qayda olaraq ortaya qoyublar. Xülasə, əziz müsəlmanlar, bu gün biz İslamda sünnənin inkarı tarixi haqqında danışdıq. Yəni, özünü İslama nisbət eləyib, Peyğəmbər s.ə.v-in sünnəsini inkar edən tayfalar haqqında danışdıq. Ümidvaram ki, bu söhbətimiz bir çox insanlar üçün faydalı olar və sünnə inkarının həmsinin nə qədər də təhlükəli bir məsələ olması haqqında insanlarda düzgün təsəvvür oyanar. Allahdan istəyirəm ki, bizi eşidib faydalanlardan etsin. Allahdan istəyirəm ki, insanlarımızı, müsəlmanları Peyğəmbər s.ə.v-in sünnəsinə əməl edənlərdən etsin, həmsinin sünnəni düzgün başa düşənlərdən etsin və özlərini bu mötəbər qaynaqdan məhrum olanlardan etməsinlər. Allahdan istəyirəm ki, hər birimizi xeyirlərə müvəffəq etsin, hər birimizə faydalı elm və əməl nəsib etsin, müsəlmanları Allahın sevdiyi və razı qaldığı əməllərə müvəffəq etsin. Allah Taaladan istəyirəm ki, xalqımızı hidayət etsin, səhvlərimizi birləşdirsin, müsəlmanları izzətli etsin. Hədə və sallallahu aləyhi nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.